Biz hal-hazırda Göytəpə qəsəbəsində şəhid Vüqar İbadovun evindəyik. Gəlmişik onun da adına. Qapısında ağac əşək. Salamu aleyküm. Bak, bu gördüklərin qardaş, hər birisi şəhid ailəsidir. Ağcabədi şəhid ailələri və bu qəsəbədən olan Tofiq Əmirlinin, şəhid Tofiq Əmirlinin atasıdır. Bizimlə bərabər gəlmişik şəhid ailələrin evində şəhidlərin adına ağac əkirik. Torpaq uğrunda gediblər, ruhları şad olsun. Başımız olsun, həmişə başımıza diş tutmalıdır. Biz onlarla fəxr edəlməliyik, həmişə. Allah kömək olsun. Yerləri cənnətli olsun. Amin inşallah. Allah xalqımıza bir də belə müharibə edir. Şəhidimizin qardaşı, Allah rəhmət eləsin, ruhu şad olsun. Allah cümləsin, rəhmət eləsin. Hamısı bizim qardaşlarımızdır, yəni fərqi yox. Bütün şəhidlər bizim qardaşlarımızdır. İcazə versinizsə, sizin də şəhidimizin adına ağac əkək. Gidin. Ağacın şudur, ək. Ək, ək. Elə hər iki tərəfdən ağacın xəttinə düşür, düz. Mən həmin bu ağacın da istiqamətini götürürük də. Hə, düz qalır, düz qalır. Hər yerə gəlir. Tətanır panel ağacın. Bir də ağaç qoyub getməsi keçən səbər. Yəni gün batdı, hava qaraldı. Biz artıq yolumuz uzaq idi. Amma bu günləri dediyim gibi müsaadan gələk. Həm ziyarət eləyək, həm də ağacı əşək edək. Qardaşım, adın çək. Bir şəhid qardaşım. Eysan olsun, bəli. Allah rəhmət eləsin, ruhu şad olsun. Qardaşın da bir o sudan tökə onun dibinə. Sənin də xidmətin olsun. Allah köməklər olsun. Vüqar İbadov oldu, elə mi? Şəhid Vüqar İbadov adına ağac əkdik. Eysanı olsun deyə. Onu da bir balaca kənətlərim vur. Bir mənə.